Investas investisiya şirkəti sizi salamlayır. Bu həftə Asiya iqtisadiyyatı üçün önəmli xəbərlərdən biri də 8 dekabr Bakı vaxtıyla saat 03:50-də Yaponiya iqtisadiyyatının 3-cü rübdə inkişaf sürətinin 2-ci yekun hesablanmasının açıqlanmasıdır. Maliyyə bazarlarında 3-cü rübün ümumdaxil məhsul həcmində artım 2-ci rüblə müqayisədə yüksək gözlənilir. Belə ki, 3-cü rübün 2-ci yekun hesablanması üzrə olan gözləntilərə əsasən Yaponiya iqtisadiyyatında 2-ci rübdə ümumdaxil məhsul həcmi 0,2% artdıqdan sonra 3-cü rübdə 0,6% artdığı proqnozlaşdırılır. Proqnoz özün doğrularsa, bu yenanın dünya maliyyə bazarlarında bağlaşması ilə nəticələnə bilər. Beləliklə, cümə axşamı dərc olunacaq məlumat fonunda göstərici 0,6% və daha çox artımla açıqlanarsa, bu USD yena cütlüyünün 113 səviyyəsinə dək ucuzlaşması ilə nəticələnə bilər. Alternativ olaraq, göstərici 0,2% və daha az artımla açıqlanarsa, bu cütlü üzrə qiymətin 115 səviyyəsinə dək bağlaşması ilə nəticələnə bilər. Investas investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arz edir.